Sözün Özü adlı bu yeni programda hoş gördük sizi möhtərəm tamaşaçılarımız. Bir neçə il əvvəl Türkiyədə Türkçənin Şeyda bülbülü, məşhur şair Yavuz Bülent Bakilər Samanyolu Televiziya kanalında Sözün Doğrusu adlı 5 dəqiqəlik unudulmaz programına başlayanda belə bir telegörüşə Azərbaycan Türkçəsində ehtiyacı olduğunu düşünmüşdüm. Hazırlıq işlərinə başladım. Az sonra 300 səhifəlik Sözün Özü kitabını yazmış oldum. Beləcə, əl yazma şəklində olsa da, əlimin altında gərəkli bir hazırlıq məhsulu var. Ekran surəsi cəmi 5 dəqiqə sürəcək bir proqramla sizinlə üzbəsurət oturub dilimizlə bağlı dərdləşmək üçün hüzurunuza gəlmişəm. Vaxtın azlığına baxmayın, bu surədə eşidəcəkləriniz uzun illər boyu yaddaşınızda dipdiri qala bilər. Amma bu təkcə məndən asılı deyil. Elə bilirəm dünyanın belə bir çağında sizin gərəkli təmaslarınız, dilimizlə bağlı ibrətli məktublarınız məni sizə kökləyəcək. Bu verilişin hərarəti sizin ürəyinizin riqqətinə bağlıdır, möhtərəm tamaşaçılarımız. Dil, millətin mənəvi diriliyidir. Onsuz millət təsəvvürə gətirmək mümkün deyil. Hər şeydən əvvəl o vardı, o. Özgə heç kəs. Rəbbimiz ol dedi, oldu dünya. Deməli, söz dünyadan əvvəldir. Elə isə ona elə belə sadəcə söz demək qəbahət olardı. Həzrəti söz deyib, ona tapınmalıyıq. Allahdan sonra və dünyadan əvvəl. Allah, söz, dünya. Bütün mədəniyyətlər, cəmiyyətlər və müxtəlif quruluşlar bu sacayağın üstündə qərar tutub. Sacayağı üç ayaq. Üç ayaqdan birisi çatışmazsa, nə sacayaq özü dik dayanmağı bacarar, nə onun üstündə bir şey saxlamağa imkan tapılar. Dini inancımız da bir sacayaq üstündə bərqərar olub. Allah, Peyğəmbər və söz. Yəni Quran-ı Kərim. Quran sözün ən uca bəhrəsidir. Bəli, bu üçlükdə bir inanc sacayağıdır. Bu vəhdət həlqələrindən birisinin yoxluğunu düşünmək belə mənəvi qozbellik sayılar zənnimcə. Əziz seyircilərimiz, Rəbbimiz ol dedi, oldu dünya. Rəbbimizin bu əmri ilə dünya və onun dürlü-dürlü gözəllikləri camal göstərdi. Həzrət sözün dəyəri bununla da məhdudlaşıb qalmadı. Allahın zat-ı xüsusiyyətlərini öyməyə söz fürsət tapmış oldu. Sözü dünyadan və bizdən öncə yaratmasaydı, Rəbbimizin doyulmaz gözəlliyini, onun əvvəl və axır xüsusiyyətlərini nəyin vasitəsilə bəyan edə bilərdik ki? Söz olmasa yaddaş olmazdı. Tarix və ümumiyyətlə dünya halları insanlığa yadigar qalmazdı. Bütün ucalıqlar və mənəvi dəyərlər 5 gündə unudulub gedərdi. Örnəklik və həmişə yaşarlıq zehniyyəti şübhəsiz mümkün olmazdı. Dilsiz və kar bir dünyadan nə hasil? Söz olmasaydı, nə olardı dünyada? Dünyanın özü boyda dipsiz bir heçlik. Hər hansı bir şeyin, bir nəslənin əvvəli varsa deməli, onun sonu da var. Rəbbimizin nə əvvəli, nə axırı, əbədi və sonsuz bir hakimiyyət. Elə Həzrəti söz də hər şeydən əvvəl o cəlallı və ehtişamlı varlığı vəsf etməyə endirildi göydən. Sözlə aləmin və onu yaradanın dərki başlandı. Söz, Allahdan sonra onun istək və iradəsi ilə dərk olunan ikinci varlıqdır. Rəbbimizin nəzərində sözdən qiymətli bir varlıq təzahürü olsaydı, şübhəsiz onu göndərərdi sevərək yaratdığı bəşər evladına. Söz görünürmü ki, onun əsl qiymətinin izahına çalışasan da, Allah da görünmür. Elə
Münkürlər də bu nöqtədən onu inkara qalxışırdılar. Elə isə söz də görünmür, sözdən vaz keç görüm. Onsuz dünyada nə qalar? Qəbilə dillərindən tutmuş bütün millətlərin lisanlarına qədər hər şey Allahı zikr eləyir. Möhtərəm tamaşaçılar, hər ekran söhbətimizi bir vəcizə ilə bitirməyi qərarlaşdırmışam. Xalq duasından bir atasözümüz. Söz var ki, sahibini vəzir eləyər. Söz var ki, sahibini rəzil eləyər. Növbəti söz mənziləsində görüşmək ümidi ilə Allah amanında əzizlərimiz.